Salam, hər vaxt xeyir. Bu gün mən sizə Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemi fərdi şəxsi hesab haqqında arayışı necə əldə etmək lazımdır? Bu haqda videonu sizə göstərəcəm. Bunun üçün ilk növbədə Google axtarış sisteminə girdik. Axtarış sistemində e-sosial.az yazırıq. Yumru xana, qırmızı xananın içində olduğu kimi. E-sosial.az yazdıqdan sonra qarşımıza belə bir səhifə çıxır. Bu səhifənin yuxarı sol tərəfində 3 xətt olan yeri işarələyirik. Yəni üzərinə vururuq. Belə bir səhifə açılır. Qeydiyyat səhifəsidir. Qeydiyyat səhifəsini üzərinə vururuq. Üzərinə vurduqdan sonra bizə belə bir səhifəyə yönləndirir. Bu nə üçündür? E-sosial portalından əgər qeydiyyatdan keçmişsə, identifikasiya nömrəsi ilə yenidən öz hesabınıza daxil ola bilərsiniz. Əgər asan imzanı varsa, asan imzanı da daxil ola bilərsiniz. Elektron imzanı varsa, elektron imzayla daxil ola bilərsiniz. Mən fin kod ilə, yəni identifikasiya kod nömrəsi ilə qeydiyyatdan keçdiyim üçün mən yenidən qırmızı olan xananı sıxıram. Belə bir səhifə açılır. Şəxsiyyət təsdiqləmə fin kod tələb olunur. Mən qeydiyyatdan keçdiyim üçün yenidən qeydiyyata ehtiyac yoxdur. Qeydiyyatdan keçməyənlər yenidən qeydiyyatdan keçə bilərlər. Bunun üçün aşağıda qeydiyyat sözünün üzərinə sıxmaq lazımdır. Mən qeydiyyatdan keçdiyim üçün fin kodunu bura yazıram. Qırmızı xananın içərisinə yazıram. Fin kod yazdıqdan sonra mənim qarşıma bu səhifə açılır. Yəni şəxsi e-sosial portalım açılır. Bu səhifə açıldıqdan sonra bu telefon formatı olduğuna ekrana yuxarıda sağ tərəfdə olan 3 nöqtə olan işarəni siz görürsünüz. Qırmızı ilə işarələnibdir. O işarənin üzərinə sıxmaqla belə bir səhifə açılır. Biz burada qırmızı işarədə olduğu masa üstü sayt, yəni kompüter formatını seçirik. Bizim səhifəmiz kompüter formatda açılacaqdır. Bu qırmızı olan xanada 4 künc olan yeri işarələdikdən sonra səhifəmiz kompüter formatda açılacaqdır. Səhifəmiz bu vəziyyətdə açıldıqdan sonra e-sosial portalında bizim qeydiyyatdan keçdiyimiz üçün bizim burada şəxsi kabinetimiz olur. Şəxsi kabinet qırmızı işarələdiyimiz yerdə şəxsi kabinetə girərək, baxın burada qırmızı işarələnən yerdə şəxsi kabinetə girərək bizim şəxsi məlumatlarımızı əldə edə bilərik. Burada fikir bankı da var və elektron xidmətlər var. Portal haqqında var, sual-cavab, onlayn müraciət var. Biz, deməli, özür istəyirəm, biz şəxsi kabinet yazılan yerə giririk. Girdikdən sonra qarşımıza belə bir səhifə açılır. Burada bizim bizə görsənən bu səhifədə bura bizim pensiya kapitalımız yığılır, göstərilir. Yəni indicən işlədiyimiz illər burada göstərilir. Neçənci ildən işləyirəm. Pensiya kapitalı isə burada göstərilir. Biz fərdi şəxsi hesab haqqında arayış lazım olduğu üçün bizə arayış yazılan yerə, yəni bu hissəyə daxil oluruq. Qırmızı yazılan hissəyə daxil oluruq. Daxil olduqdan sonra qarşımıza belə bir səhifə açılır. Arayışın növünü seçirik. Arayışın növünü istədiyiniz növü seçə bilərsiniz. Pensiya, müavinət, təqaüd, maddi yardım, sosial avtomobil, bir dəfəlik ödəmə, ünvanlı sosial yardım, ünvanlı sosial yardım ödənişləri, fərdi şəxsi hesab, məşğulluq, torpaq mülkiyyətçiləri və digər. Mənə fərdi şəxsi hesab lazım olduğu üçün mən fərdi şəxsi hesabı seçirəm. Sənədin etibarlılıq müddətini özünüz təyin edirsiniz. Mən sənədin etibarlılıq müddətini yanvar ayının 30-una seçirəm. Yanvar ayının 30-una seçirəm. Arayışın təyinatında isə əgər o arayışı viza almaq üçün istəyirsinizsə, viza almaq, kredit almaq üçün kredit, digər fəaliyyətlər üçün istəyirsinizsə, digər düyməsini sıxırıq. Digər düyməsini sıxdıqdan sonra bizə sağ tərəfdə arayışın təqdim olacağı yer istəniləcək. Arayışın təqdim olacağı yerə əgər ünvanlıdırsa da ünvanı yazmalısınız. Əgər ünvanı bilmirsinizsə, onda digər yazırsınız. Ünvanı yazdıqdan sonra qarşımıza belə bir səhifə çıxacaq. Burada yuxarıda X işarəsi olan düyməni sıxırıq. Bu səhifəni bağlayırıq. Əgər müraciət elədiyiniz qurumun adını, VÖN-ni bilirsinizsə yazıb axtara bilərsiniz. Əgər bilmirsə, X-i sıxa bilərsiniz. Sıxdıqdan sonra belə bir səhifə açacaq. Təqdim olunacaq yerin adını seçirsiniz. Mən Asan xidmətdə təqdim etdiyim üçün
Aslan xidmət yazıram. Yazdıqdan sonra aşağıda təsdiqlə düyməsini sıxıram. Təsdiqlə düyməsini sıxdıqdan sonra qarşıma belə bir səhifə gəlir. Faili indirmək. Qırmızı ləkərlən ya da indirmək düyməsini sıxıram. Artıq mənim fərdi şəxsi hesab haqqında arayışım telefonuma yüklənib. Burada mənim şəxsi məlumatlarım göstərilir. Burada isə 2020-ci ildə əldə olunan gəlir göstərilir. Bu göstərilir və əgər bir elektron arayışı çap etmək istəyirsə, yəni sosial arayış çap etmək istəyirsə, baxın yuxarıda qırmızı rəngdə işarədiyim bura daxil oluruq. Çap et düyməsini sıxırıq. Çap et düyməsini sıxdığımız zaman qarşımıza belə bir xana açılır. Əmək müqaviləsi bildirişləri, fərdi şəxsi hesab, ünvanlı sosial yardım, mərkəzi, çağrı mərkəzi. Bunlardan birini özünüz seçə bilərsiniz. Mən əmək müqaviləsi bildirişləri, fərdi şəxsi hesabları hansını seçə bilərsiniz? Mən birini seçdiyim üçün qarşıma sosial arayışın elektron variantı çıxır. Burada daha da yaxınlaşdırsam, 2012-2020-ci illərdə işlədiyim və əldə olunan gəlirlər hamısı göstərilir. Bu qədər. Əgər siz də Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemini fərdi şəxsi hesab haqqında arayışı almaq istəyirsinizsə, bu qayda ilə daxil olub elektron arayışınızı əldə edə bilərsiniz. Əlimdən gəldiyi qədər bilməyənlərə kömək etməyə çalışacağım. Bildiklərim bu qədər. Hər hansı bir çətinliyiniz olarsa, 142 xidməti ilə əlaqə saxlamanızı məsləhət görürəm. Çünki onlar sağ olsunlar, hər bir vətəndaşla ayrıca məşğul olurlar. Sağ olun, bu qədər. Təşəkkürlər.